Adi insanlara maraqlı görünə bilər, amma dünya liderləri ta qədimlərdən cadügərlərə meyilli olublar. İnandıqları, güvəndikləri maqlar daim bu hökmdarların ətrafında dolanıb, onları baş verəcək hadisələrdən xəbərdar və ya mühafizə ediblər. Qəribədir ki, fanatik insanlardan daha çox yüksək mövqelər tutmuş rəhbərlər belə şayələrə daha çox inanırlar. Keçmiş zamanlarda da indi də. Bəzi məqamlar isə ona öz kölgəsində daha çox etibar edən rəhbərlərdən yararlanıb, bəzi müstəqil, bəzən də kənar qüvvələrin təsiri ilə dövlət işlərinə müdaxilə ediblər. Dünya liderlərinə Madeleine Albright, Adolf Hitler, Josef Stalin, Leonid Brejnev, Ronald Reagan, Hugo Chavez və başqaları ətrafında daim maqlar saxlayıblar. Bəzən maqlar öz sahiblərini sonralar ələ verir, onların qorxularını, gizlilərini aşkara çıxarırlar. Çox vaxt isə rəqib ölkələrin cadigərləri hərəkətə keçirək düşmən tərəfin fikirlərini oxuyur, onu skan edərək işlədiyi hökumətə təqdim edirlər. Məsələn, Madeleine Albright'ın Rusiya haqqında dediyi xoşagəlməz fikirlər vardı. Xüsusilə sahib olduğu torpaqların heç də Rusiyaya aid olmadığını israr edirdi. Əslində, dəmir leydi muma dönüb, hisslərini belə asıq bir üzə verməzdi. Deməli, burada başqa bir əl vardı ki, bu da sonralar üzə çıxmışdı. 2006-cı ildə Rusiya qəzetlərindən birində sabiq çekist müsahibəsində bildirmişdi ki, vaxtilə maqlar Madeleine Albright'ın fikirlərini oxuyaraq onun nə düşündüyünü üzə çıxarmışdılar. Ümumiyyətlə, xanım Albright'ın slavyanlara qarşı nifrəti vardı. Düşünürdü ki, Rusiyanın altında olan sərvəti başqa ölkələr də idarə etməlidirlər. Əhalisi isə daim nəzarət altında olmalıdır. Əslində, cadigərlərin təkcə rəqib tərəfə deyil, Rusiya rəhbərlərinə də təsirinin tarixi çox keçmişə dayanır. Bunlar arasında şəxsiyyəti, vəzifəsi hələ də sual doğuran Rasputini dünyada daha yaxşı tanıyır. Bəlkə də onun haqqında dolaşan mif və şayələr Rasputini daha mükəmməl şəxsiyyət kimi tarixə yazdırıb. İmperator 2. Nikolayın yanında böyük hörmət sahib olan Rasputin onun hemofiliyadan əziyyət çəkən oğlunu sağaltdıqdan sonra sarayda ad qazanıb və gələcək haqqında proqnozlar irəli sürüb. Ümumiyyətlə, istər sıravi, istərsə də ali mövqeylə olsun, Ruslar paranormal qüvvələrə digər millətlərlə müqayisədə daha çox inanırlar. Ekstrasenslər, ağ-qara cadigərlər illərdir ki, Rusiya hökumətinə xidmət göstərirlər. Nikita Xruşov nəinki Kremldə, hətta şəxsi mühafizəsində belə maqlardan istifadə edirdi. Leonid Brejnev və Mikhail Qarbaçovun parapsixoloqları isə elitanın müalicəsi ilə məşğul olurdular. Rusiyanın mərhum prezidenti Boris Yeltsin isə sələflərindən xüsusi seçilirdi. Bu adam tək bir maq deyil, ordu saxlayırdı. Məsələn, 90-cı illərdə Rusiyanın postsovet ölkələri ilə münasibətində gərginlik yarananda, qərb isə bundan məharətlə istifadə edəndə Yeltsin bütün maqları bir araya yığıb, kabinetindəcə enerji şəbəkəsi qurmağı tələb etmişdi. Onların qarşısında belə bir tələb qoyulmuşdu. Hadisələri təsir etmək və onları Rusiyaya lazım olan tərəfə yönətmək. Rusiyanın hazırki dövründə maqların at oynatmasına imkan verilməsi də deyilənə görə qeyri-ənənəvi metodlardan hələ də istifadə olunur. Son vaxtlar bu şayələr öz rəsmi təsdiqini də tapıb. Belə ki, Rusiya Federasiyasının Müdafiə Nazirliyində ştatla işləyən astroloqlar var. Onlar Rusiya Elmlər Akademiyasının Təbii Elmlər İnstitutunun yaratdığı Kosmoritmologiya İnstitutunun əməkdaşlarıdır. Onların parapsixoloji proqramını yönəldən isə əvvəllər texniki elmlər doktoru, professor, baş kəşfiyyat idarəsinin general-leytinantı Firyaz Rəhimovis Xanserverov olub. Amma Kremlin ən tanınmış maqı Rusiyanın Federal Xidmət Orqanının rəisi General-Mayor Grigori Rogozin olub. Rogozin hərbi xidmətindən sonra KGB-yə taleyini bağlayıb. 5 il hərbi əks kəşfiyyatçılığı oxuyandan sonra 1972-75-ci illərdə xüsusi kafedrada aspiranturaya təhsilini davam etdirib. 1985-ci ildən isə KGB-nin əsas mərkəzində işə başlayıb. O, burada xarici xüsusi xidmət orqanlarının kəşfiyyatı zamanı qeyri-ənənəvi üsullardan istifadə etməyə başlayıb. Məlumatları ekstrasenslərin köməyi ilə araşdırır.
xüsusən də şübhəli bilinən yüksək çinli insanların hipnoz altında dindirilməsi məsələlərinə xüsusi diqqət ayırır. Özü sonralar verdiyi müsahibəsində etiraf edib ki, parapsixologiya ilə 35 yaşından məşğul olub. Marağı o qədər böyük olub ki, bu sahədə tezliklə peşəkarlaşıb. Hətta onun özü və ətrafında olan parapsixologlar özünü hipnoz meditasiyasına girərək 135 il əvvələ qədər keçmişi görüblər. O dövrün insanlarını öz gözləri ilə seyr ediblər. Kreml cadügərlərinin əsas işi isə keçmişi analiz edərək gələcəyi görmək idi. Xüsusilə də Rusiyanın qarşısına çıxacaq rəqib ölkələr qabaqcadan müəyyənləşdirilməli idi. Rusiyanın boz kardinalı Yevgeni Primakovun yanındakı xidmətindən istefaya çıxandan sonra Rogozin dəfələrlə belə proqnozlar vermişdi. Rogozin 2014-cü ildə dünyasını dəyişib. Ancaq Rogonizm Təhlükəsizlik Xidmətinin parapsixoloji təşkili bugün də Kremldə davam etdirilir. Vladimir Putinin ilk prezidentlik dövründə parapsixoloq Viktor Novikovun da Rogozin sayağı çalışdığı iddia olunurdu. Hərbi astroloqlardan Aleksandr Buzinov da Yeltsinin varisinin Putin olacağını qabaqcadan söyləməklə məşhurlaşmışdı. Yeri gəlmişkən, əfsanəvi Rogozin bu məsələdə yanılırdı. O, Putinin hakimiyyətinin 2016-cı ildə bitəcəyini söyləmişdi. Proqnozların ziddinə olaraq hakimiyyətini hələ də davam etdirən prezident Putin, hakimiyyətinin indiki dönəmində yanında daha çox üzür tapdığı din xadimlərini saxlayır. Onlara isə CTB manastırının başçısı Tixon rəhbərliyi edir. Tixonu nəinki Putinin ruhani dəstəyi, həm də hazırki siyasi kursun ideologu hesab edirlər. Bu cür videoların davamlı olmasını istəyirsinizsə, kanalımıza abunə olun və abunə olarkən kənardakı zəng işarəsində tıklayın ki, yeni videolarımızdan xəbərdar olasınız. Əsən qalın.